Seyid Hüseyn, iki həyat arasında. Ənisə qapıdan içəri girdikdə, əmsi oğlu Muxtarı yenə evində gördü. O, Ənisənin atası ilə şirin söhbət edirdi. Muxtar 2 il əvvəl məktəbi bitirmişdi. Mərkəzi işçi kooperativində orta bir vəzifə daşıyırdı. Ənisəni ona hələ kiçik yaşlarında anası nişanlamışdı. Ənisə onların söhbətini dinləməyə başladı. Məşədə Əhmədin söhbəti heç də maraqlı deyildi. Cavanlıqda eşitdiyi bir möcüzədən bəhs edirdi. Muxtar da onun sözlərini təsdiq edirdi. Əlavə olaraq özü də möcüzə qəbilindən bir əhvalat quraşdırıb nəql etdi. Muxtar möcüzəyə inanacaq halda deyildi. O bunu yalnız gələcəkdə qaynatası olacaq əmsinin könlü xoş olmaq üçün söyləyirdi. Bu, Muxtarın bir xüsusiyyətidir. O özünü qarşısındakı adama bəyəndirmək üçün hər rəngə uğurla girə bilirdi. Onun bu halı Ənisənin heç xoşuna gəlmirdi. Payız mövsümü yaxınlaşdıqca Ənisənin vəziyyəti ağırlaşırdı. 3 ay olardı ki, o məktəb həyatından ayrılmışdı. Bu 3 ayın ərzində o, gələcək həyatı ilə bağlı bir qərara gəlməmişdi. Onun qarşısında 3 yol vardı. Dərövfülünün, İctimai Həyat, Ərevi. Ənisənin bütün yoldaşları Dərövfülününə girmək üçün çalışırdılar. O, hələlik heç bir təşəbbüsdə bulunmamışdı. Çünki Ənisəyə hər şeydən əvvəl özünü və ailəsini dolandırmaq lazım idi. Bunun üçün Ənisə Dərövfülünün yolunu hələlik ikinci mövqəyə buraxıb, İctimai Həyat yolunu tutmalı idi. O, burada uğurla çalışa bilərdi. Onun maddi vəziyyəti də burada təmin edilərdi. Ancaq bir məsələ vardı ki, atası Məşədə Əhməd ona müsaidə vermirdi. Məşədə Əhməd Ənisənin üçüncü yolu tutmağa, ər evinə getməyə məcbur edirdi. Ənisə qətiyyən ər evinə getməyəcəkdi. O, gedəcəyi yeri çox yaxşı bilirdi. Buna baxmayaraq, istədiyi kimi hərəkət etməkdə aciz idi. Ənisə iki həyat arasında qalmışdı. Yeni həyat onu özünə tərəf çəkirdi. Əski həyatın izləri onu tutub buraxmırdı. Ənisənin yoldaşlarından bir neçəsi Maarif şöbəsinə müraciətlə özlərinə müəllimlik yeri almışdı. Ənisə də ora müraciət etdi. Kəndlərin birində müəllimlik yeri vardı. O tək başına kəndə gedə bilməyəcəkdi. Onun yalnız bir ümidi vardı. Atasını və öcək anasını yanına alıb kəndə getmək. Bu fikrini atasına açıb söyləmək üçün münasib bir vaxt aradığı halda atası onu yanına çağırdı. Ənisə, sən özün görürsən ki, mən qocalmışam. Gözlərim yaxşı görmür, əllərim işləməkdən qalıbdır. Yavan çörəyi belə doyunca yeyə bilmirik. Nə üçün sən qoca atanın bu halını nəzərə almırsan? Ənisə qızardı. Bilirdi ki, atası onunla Muxtar barəsində danışacaq. Başını aşağı salıb cavab verdi. Bilirəm, siz atalıq haqqı ilə məni böyütdünüz, məktəbdə oxumağa imkan verdiniz. Mən də övladlıq vəzifəsi ilə qocaldığınız zamanında sizə kömək etməliyəm. Mən buna çalışıram. Məşədə Əhməd məmnun bir tərzdə. Çox sağ ol, qızım. Mən bu barədə səndən razıyam, dedi. Mənim sizə köməyim yalnız öz zəhmətim sayəsində olacaqdır. Mən özümə müəllimlik yeri tapmışam. Alacağım maaş bizə kifayət edər. Bu barədə mənə izin veriniz. Məşədə Əhmədin qaşları çatıldı. Nə üçün əmin oğluna getmək istəmirsən? Başqasının qazancına göz dikməkdən nə çıxar? Bir zamanda ki, mən özüm də onun kimi çalışıb qazana bilərəm. Məşədə Əhməd hirsləndi. Sən nə danışırsan? Ağlın çaşıbdır. Necə yəni özüm də onun kimi çalışıb qazanaram? Xalq sonra mənə nə deyər? Qız xeylağı nə iş görə bilər? Nə üçün görə bilmir? Minlərlə qız idarə və məhsələrdə qulluq edib, öz ata-analarını saxlayır. Mən də onlardan biri. Maarif şöbəsi mənə kətdə müəllimlik yeri verib. Yığışıb kəndə gedərik. Orada daha yaxşı yaşamaq olar. Xalq da sənə bir söz söyləməz. Sən xərifləmisən. Belə boş-boş fikirləri başından çıxar. Sənin qulluğun yalnız Muxtarın evidir. Ənisə atasının əmrinə boyun əyməyəcəkdi. O dedi, atacan, məni bağışla, əmrindən çıxıram. Məşədə Əhməd papaqçı idi. Vaxtı ilə onun bazar qapısı ağzında kiçik bir dükanı vardı. Bir tərəfdən papaqçılığın get-gedə tənəzzülü, o biri tərəfdən özünün qocalığı ona dükan saxlamağa imkan verməmişdi. 3 il əvvəl dükanını bağlamışdı. Bundan sonra o evdə işlər, qoyun və quzu dərisindən tikdiyi papaqları bazarda əlində gəzdirməklə satardı. Qış fəslində bu yolla keçinərdilər. Yayda tüklü papaqlar işə getmədiyindən çox çətinlik çəkirdi. Son zamanlar əli daha iynə tuta bilmirdi. Onun yeganə ümidi Muxtar idi. Ənisə atasının halını görürdü. O yaxşı bilirdi ki, ayda 50-60 manatlıq bir gəlirlə evlərinin maddi çətinliyi aradan qaldırıla bilər. Hazırda belə bir iş vardı. Yalnız Məşədə Əhmədin müsaidəsi lazım idi.
Ənisənin fikrinə gəlirdi ki, onu tutub bağlayan ipləri bikərəlik qırıb atsın, onu əskiliyə çəkən mühitə, atası Məşədi Əhmədə üsyan edərək, mən artıq sərbəstəm, ixtiyarım öz əlimdədir, istədiyim kimi hərəkət etməyə haqqım var deyib, təklif edilən kəndə getsin. Ənisə bunu yalnız düşünürdü, fəqət bu fikrini söyləməyə cəsarəti yox idi. İki gün əvvəl məktəbi yeni bitirib özünə iş axtaran bir gənc maarif şöbəsində ona demişdi, əgər kəndə getmək sizə müəssər deyilsə, maarif şöbəsində bildiriniz, mən oraya getmək istəyirəm. Ənisə ona 2-3 gündən sonra qəti cavab verəcəyini bildirmişdi. O maarif şöbəsində cavab verməli idi. Vaxt yaxınlaşırdı. Bəzi məktəblərdə dərslər başlanmışdı. Ənisə düşündü, düşündü. Qəti qərar vermək zamanı yetişmişdi. İndi onun xəyalında iki şey canlanırdı. Muxtar və kənd məktəbi. Atasının özündən razı salmaq məsələsi də vardı. Ənisə qarşısında belə bir məsələ qoydu. Mən atamı razı salmaq üçün onun istədiyi düşüncə və zehniyyətdə bir qız ola bilərəmmi? Ənisə atasının istədiyi bir ruhda qız ola bilməyəcəkdi. Ərə getdikdən sonra da onu razı sala bilməyəcəkdi. O muxtar kimi gündə bir rəngə düşməyi bacarmırdı. Hər halda atasının həyatını öz maaşı ilə təmin etməlidi. Bunun üçün Ənisə səhər evdən çıxıb saat 2-də evə qayıtdı. Sabahı gündə evdən çıxıb 1-2 saat sonra qayıtdı. Üçüncü gün saat 10 radələrində evdən çıxarkən atasına çatdırmaq üçün öcəy anasına bir məktub verdi. Məşədi Əhməd axşamüstü evə qayıtdı. Ənisə hələ gəlməmişdi. Qızdan nigaran qalmağa başladılar. Muxtarın dalınca adam göndərdilər. Ənisənin yazdığı məktubu Muxtar Məşədi Əhmədə oxudu. Atacan, bilirəm, mənim hərəkətimi pisləyəcəksən. Çünki mən sənin sözündən çıxdım. Sənin xahişinə əməl etmədim. Yalnız bununla kifayətlənməyib, sənin evini tərk edib kəndə gedirəm. Mən çox yaxşı bilirəm ki, qoca atalara etiram etmək lazımdır. Lakin kör-körənə onların əmrinə tabi olmaq etiram deyil. İnanıram ki, indi olmasa da gələcəkdə mənə haqq verəcəksən. Sizi heç zaman unutmayacaq qızınız Ənisə.